Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Baku TV-də xəbərlərin əsas buraxılışını izləyirsiniz. Sizlə studiyada mənəm Könül Quliyeva. Anonslara baxaq, sonra ətraflı davam edəcəyik. Prezident İlham Əliyev Xaqani bağında dövlət başçısı aparılan abadlıq və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış oldu. Antony Blinken Paşinyanla nə danışdı? Amerika Birləşmiş Ştatları Dövlət Departamenti məlumat yaydı. Qürur verici istərdi. Çox həyəcanlıyam. Bərdə Xankəndi marşrutunun hərəkət cədvəli açıqlandı. Xəstəxanalarda elektron sistem niyə çöktü? Təbib problemin səbəbini açıqladı. Biz kitabları götürməyə gəlmişdik. Buhaqə Ruski matematika kitabının arasında biri. Sumqayıtda məktəbi bit-birə basıb. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Bakının Səbayi rayonunda yerləşən Xəqani bağında və ətraf ərazilərdə abadlıq və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış olub, dövlət başçısına görülən işlər barədə məlumat verilib. Prezident İlham Əliyev Bakı şəhərinin Səbayi rayonunun Xəqani, Qoğul, Üzeyir Hacıbəyli və Rəsul Rıza küçələrinin əhatəsində yerləşən Xəqani bağında və ətraf ərazilərdə görülmüş abadlıq yenidən qurma işləri ilə tanış olub. Bakı şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov prezidentə bağda həyata keçirilən abadlıq yenidən qurma işləri barədə məlumat verib. Bildirilib ki, yenidən qurma nəticəsində Xəqani bağının mövcud ərazisi genişləndirilib, istirahət küçəsinin ətrafındakı Rəsul Rza, Qoğul və Xəqani küçələrində avtomobil yolları ləğv edilərək piyadaların istifadəsinə verilib. Ümumi ərazisi 1,4 hektar olan bağda yaşıllaşdırma, işıqlandırma işləri görülüb, müasir oturacaqlar quraşdırılıb, uşaq əyləncə zonası yaradılıb və ətrafda olan yaşayış binalarında təmir bərpa işləri aparılıb. Qeyd eləyək ki, bu dövlət başçısının Bakı şəhərində parkların, xiyabanların əsaslı təmiri və yenidən qurulması ilə bağlı tapşırıqlarına əsasən abadlaşdırılan növbəti istirahət küçələrindən biridir. Şəhərin mərkəzində yerləşən bağda qısa müddətdə sakinlərin istirahəti üçün gözəl şərait yaradılıb. Bu bağın Formula 1 Azərbaycan Qran Prisinin keçirildiyi bir vaxtda və Bakının ev sahibliyi edəcəyi BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sessiyası ərəfəsində istifadəyə verilməsi ölkəmizə gələcək turistlərin istirahətinin səmərəli təşkilinə də töhfə verəcək. Xatırladaq ki, paytaxtımızda ən müasir parklar və yeni yaşıllıq zonaqları salınır. Bakının qədim tarixi memarlıq nümunələri bərpa edilir və müasir binalar tikilib istifadəyə verilir. Bu işlər paytaxtımıza əlavə gözəllik və kalorit verir. Məhz bunun sayəsində Bakı, şəhər sakinləri və qonaqların həyatı və asudə vaxt keçirməsi üçün rahat məkana çevrilir. Eyni zamanda yeni parkların salınması və mövcud olanların yenidən qurulması, Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində tədbirlərdə ətraf mühitin sağlamlaşdırılması işinə mühüm töhfə verir.
Azərbaycan ordusunun hüquqşünasları, təhqiqat xidmət rəislərinin iştirakından təlim metodiki toplanışı keçirilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Toplanışda hərbi hissələrdə hüquq hazırlığının daha səmərəli təşkili, hərbi qulluqçuların hüquqi cəhətdən maarifləndirilməsi və digər mövzular üzrə məruzələr olub. Daha sonra təlim metodiki toplanışın iştirakçılarını maraqlandıran suallar cavablandırılıb. Qeyd edək ki, toplanış 2024-cü ilin fəaliyyət planına uyğun olaraq həyata keçirilib. Azərbaycan ordusunun əskəri odlu silahdan açılan atəş nəticəsində həlak olub, bu barədə hərbi prokurorluqdan məlumat verilib. Hadisə ilə bağlı cinayət işi açılıb. Müdafiə Nazirliyinin İnsali Hərbi Hissəsinin hərbi qulluqçusu Əskər Bağırov Nurbala Asif oğlunun odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə Şəmkir Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında Şəmkir Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfində hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Şəmkir Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müxtəlif ekspertizalar təyin edilərək icraya yönəldilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir əmələ və fakta hüquqi qiymət verilməsi təmin olunacaqdır. Allah hərbçimizə rəhmət eləsin. Ağdərə rayonu Çardaqlı kəndində açıq ərazidə baş vermiş yanğının söndürülməsinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin bir ədəd KAMAZ markalı yanğın söndürmə avtomobili qəza edib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib və qeyd olunub ki, yol nəqliyyat hadisəsi nəticəsində avtomobildə olan yanğın söndürən 41 yaşlı Allahverdiyev Elsəvər Qəşəmoğlu həyatını itirib, 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan yanğın söndürənlər müvafiq tibbi yardımın göstərilməsi məqsədilə təcili olaraq Nazirliyin aviasiya dəstəsinin helikopteri ilə həkimlərin müşahidəti altında Bakı şəhərində yerləşən ixtisaslaşmış tibbi müəssisələrinə təxliyə olunublar. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenlə Ermənistanın baş naziri arasında telefon danışığı olub, bu barədə Dövlət Departamentindən məlumat verilib. Qurumun mətbuat katibi tərəflər arasında danışılan söhbətlər barədə danışıb. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller'in yazılı açıqlamasında bildirilir ki, ABŞ Dövlət Katibi Antony Blinken Azərbaycanla Ermənistan arasında danışıqlardakı irəliləyişi alqışlayır. O, bu istiqamətdə xüsusilə sərhədlərin delimitasiyasının tənzimlənməsi haqqında əsasnamiyə dair razılaşmaları vurğulayıb. Miller bildirib ki, Blinken Nikol Paşinyanla telefon danışığında Cənubi Qafqazda davamlı və layiqli sülhün bərqərar olmasının vacibliyini təsdiqləyib. Xatırladaq ki, daha əvvəl Ermənistan hökumətinin yaydığı məlumata görə Antony Blinken və Nikol Paşinyan iki tərəfli gündəliyi və Ermənistan-Azərbaycan sülh prosesini müzakirə ediblər. Gürcüstanda parlament seçkilərinə hazırlığın getdiyi bir vaxtda ölkədə siyasi gərginlik də müşahidə olunur. Belə bir məqamda xarici dövlətlərin seçkiyə müdaxilə edəcəyi barədə məlumatlar yayılır. Xüsusilə Amerika Birləşmiş Ştatlarının bunun üçün yeni vasitəyə əl atacağı gözlənilir. Bəs bu nə dərəcədə mümkündür? Gürcü politoloqlar bu barədə danışıblar. İzləyək. ABŞ Dövlət Departamenti Gürcüstanda keçiriləcək parlament seçkilərinə müdaxilə üçün yeni vasitədən istifadə etmək niyyətindədir. Bu barədə Rusiya Xarici Kəşfiyyat Xidməti məlumat yayıb. Gürcü politoloqları isə bunun heç bir nəticəsinin olmayacağını vurğulayıblar. Senatis, Kongresis, Evroparlamentis, Komissariatis, Dunizi
Amerika Birleşmiş Ştatları və Qərb Gürcüstanı oktyabrda keçiriləcək parlament seçkilərinin nəticələrinə görə ölkədə qarşılıqlıq yaratmaqla təhdid edir. Belə ki, əgər hakim Gürcü Arzusu Partiyası qalib gələrsə, Qərb bunun legitimliyini qəbul etməyəcək və seçkidən sonraki günlərdə hakimiyyəti çevrilişlə dəyişəcəklər. Ancaq bunun mümkün olma ehtimalı çox azdır. Çünki Gürcü Arzusu Partiyasının uzun illərə dayanan təcrübəsi var. Bu ilin əvvəlində də, ötən ildə hakim partiya göstərdi ki, ölkənin güc strukturları bütün mümkün hallar üçün hazırlıqlıdır və bu cür qarşılıqlığın qarşısını almağa qadirdir. Qərbin təhdidlərindən görünür ki, real olaraq onlar öz məqsədlərinə yalnız Gürcüstanın iqtisadiyyatına zərbə vurmaqla nail ola bilərlər. Amerika Birləşmiş Ştatları Gürcüstanın bank sisteminin pozulması üçün müəyyən addımlar ataraq, milli valyuta olan larinin devalivasiyası üçün ölkənin maliyyə sisteminə təsir göstərsə, bu ciddi sosial problemlərə səbəb olar. Bu da öz növbəsində seçkilərin nəticələrinə təsirsiz ötüşməz. Bunun yeganə çıxış yolu isə Gürcüstana dəstəyin olmasıdır. Bilirik ki, Çinin Gürcüstanda böyük maraqları var və Amerika Birləşmiş Ştatlarının öz niyyətinə çatmaması üçün Çin Gürcüstana öz dəstəyini göstərə bilər. Politoloqlar hesab edir ki, güc yoluyla çevrilişə cəhd olarsa, bu zaman Gürcüstanın adiyyatı dövlət orqanları lazımi tədbirlər görəcək. Narıncı inqilablar dünyada çox baş verib və çox ölkələrə fayda gətirməyib. Gürcüstanda bu cür sınaq aparmaq çox çətin olacaq. Çünki Gürcü xalqı stabilliyə alışıb. Gürcüstan xalqına sülh, sakitlik lazımdır. Dövlət institutları da ciddi çalışırlar və kifayət qədər güclüdürlər. Deyək ki, güc yolu ilə çevrilişə cəhd oldu. Bu zaman dövlət orqanları lazımi tədbirlər görəcəklər. Hazır ki, məqamda ciddi nəzarət lazımdır və müşahidələr aparılmalıdır. Qalib qalib olacaq. Məğlub olan isə seçkilərdə öz məğlubiyyətini qəbullanacaq. Düşünürəm ki, əgər bunun üçün Gürcüstana kömək edilsə, bu ən doğrusu olacaq. Onu da bildirək ki, Rusiya Xarici Kəşfiyyat Xidməti ABŞ-nin Gürcüstanda keçiriləcək seçkilərə müdaxilə etmək üçün artıq ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu ilə Gürcüstan istiqamətində əməkdaşlıq barədə razılığa gəldiyini açıqlayıb. Rusiyanın Altay diyarında yüngül mühərrikli təyyarə qazaya uğrayıb. Bu barədə Altay diyarının Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Qəza zamanı pilot həlak olub. İlkin məlumata görə qəzaya uğrayan özəl təyyarə olub. Rəsmi məlumata görə isə təyyarədə təkcə bir pilot olub. Faktla bağlı cinayət işi açılıb. Ölkəmizdə qarşıdan gələn COP29-a hazırlıq yüksək səviyyədə davam edir. Nəzərə almaq lazımdır ki, bu, Azərbaycanın ev sahibliyi edəcəyi ilk beynəlxalq tədbir deyil. Buna qədər də Bakıda müxtəlif tədbirlər keçilib. Bəs bu tədbirlər üçün niyə məhz Azərbaycan seçilir? Ekspertlər ölkəmizin önəmindən danışıblar, önəmli rolundan danışıblar. Gəlin izləyək. Azərbaycan bugünə də bir çox qlobal əhəmiyyətli beynəlxalq tədbirlərə, mötəbər idman yarışlarına ev sahibliyi edib. Təbii ki, bu da təsadüfü deyil. Ölkəmizin qlobal arenadakı nüfuzu, beynəlxalq tədbirlərə ev sahibliyindəki təcrübəsi, ictimai-siyasi sabitlik, təhlükəsizlik məsələlərinin yüksək səviyyədə olması bu və ya digər tədbirlərin və yarışların ölkəmizdə keçirilməsini şərtləndirən amillərdəndir. Dünyanın indiki belə bir dövründə biz yaşayırıq ki, hazırda hansısa bir sıradan ölkə beynəlxalq təhlükəsizlik paradigmasından da əslində təhlükəsiz hesab olunmur. Baxın, Rusiyanın vəziyyətinə, elə Amerikanın özündə hansısa müxtəlif sarsıcı cinayət prosesləri baş verir və hətta daha qlobal kataklizmlər yaşanır. Amma Azərbaycan dünyaca tanınmış forumlara ev sahibliyidir, dünyanın məşhur tədbirlərinə ev sahibliyidir, COP29 kimi, Formula kimi və yaxud da müxtəlif beyin mərkəzlərinin qlobal tədbirləri kimi. Amma təkcə buna da yekunlaşmır. Azərbaycan həm də deyək ki, təhlükəsizlik nöqteyi nəzərindən toxuşan tərəflər arasında vacib bir nöqtədə yerləşir və həmişə Azərbaycan üçüncü tərəfləri bir araya gətirən önəmli təhlükəsizlik məkanlarından biri kimi çıxış edir. Ümumiyyətlə, Azərbaycanın dövlət strategiyasında bu cür beynəlxalq tədbirlərə ev sahibliyi etmək və bununla da beynəlxalq prestij qazanmaq, imic qazanmaq
məsələsinə xüsusi önəm verilir. Çünki Azərbaycan getdikcə lokal dövlətdən, məhəlli dövlətdən regional dövlət olmaq yolunda addımlamaq istəyir. Buna görə də bu cür beynəlxalq yarışları ev sahibliyə etmək istəyir. Məsələn, daha əvvəllər Avroviziya olub, Avropa oyunları olub, İslam oyunları olub. Deyək ki, fərqli futbol turnirlərinin və ya fərqli turnirlərin finalları, yarım final mərhələləri Bakı şəhərində keçirilib. İndi Formula 1, COP29 və s. bu istiqamətdə biz görürük yeni yarışlar, yeni deyək ki, tədbirlər Bakı şəhərinə salınmağa çalışır. Olimpiyadaya da əvvəl Azərbaycan istəyirdi bir neçə müraciət eləsin. Artıq bu məsələ müəyyən qədər gündəmdən düşdü də. Bu da siz məqsəd ölkənin imicini tanıtdırmaq, ölkəni tanıtdırmaq, ölkənin prestijini yüksəltməkdir. Qeyd edək ki, bugünə qədər saysız mötəbər tədbirə ev sahibliyi edən ölkəmizdə noyabr ayında BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası da baş tutacaq. Ötən gündən başlayan Formula 1 yarışları davam edir. Artıq 8-ci dəfədir ki, Bakı bu tədbirə ev sahibliyi edir. Yarışları izləmək üçün ölkəmizə kifayət qədər turistlər də gəlib. Onlar Azərbaycanla bağlı təəssüratlarını bizdən bölüşüblər. İzləyək. Artıq 8-ci dəfədir ki, Formula 1 yarışı Bakıda keçirilir. Ev sahibliyi etdiyimiz Formula 1 yarışlarını izləmək üçün bu ildə ölkəmizə çox sayda turist gəlib. Qonaqların şəhərimiz və oyunlar haqqında təəssüratları isə müxtəlifdir. Biz Azərbaycana Formula 1 yarışına görə gəlmişik. Artıq 3-cü dəfədir ki, iştirak edirəm. Çox sevdiyim idman yarışlarından biridir. Maraqlı, eyni zamanda da əyləncəlidir. Düşüncələrim müsbətdir. Kifayət qədər məşhur yarışdır. Mən Formula 1 yarışlarını izləməyi yox, daha çox yarışda iştirakçı kimi olmağı sevirəm. Bugün biz Formula 1 üçün buradayıq. Möhtəşəm bir yarışdır. İlk dəfə də Azərbaycana gəlirəm. Gəlişimin də səbəbi məhz Formula 1-dir. İstər yarış, istərsə də şəhəriniz möhtəşəmdir. Formula 1-də, Azərbaycanda çox gözəldir. Biz tək formula zamanı yox, müxtəlif bayramlarda da ölkənizə səfər eləyirik. Buranın havası çox yaxşıdır, xüsusən də axşamlar sərin olur. İlk dəfədir Formula 1-i izləmək üçün buradayam. Həqiqətən abuhavanı bəyəndim. Çox güman ki, yenə gələcəm. Hər il Formula 1 yarışlarında iştirak eləyən könüllülərin sayı bu dəfə 2000 nəfərdir. Qeyd etmək istərdim ki, ümumi qlobal izləyici sayında da böyük sayda artım nəzərdə tutulub. Çünki qeyd edim ki, bu il 300-ə yaxın beynəlxalq və yerli media qeydiyyatdan keçmişdir və bu da Azərbaycanın və Bakımızın bu tədbirə necə yüksək səviyyədə ev sahibliyi eləyəcəyini bir daha bütün dünyada nümayiş etdirəcək. Eyni zamanda şəhərdə də turistlərin sayının çox olduğu əlbəttə ki, hiss olunur və əsasən də biz bu meyarı götürürük tribunaların dolumluluğu ilə tribunalar tamamilə satılıb. Əlbəttə ki, bildiyiniz kimi əsas yarış günü 15 sentyabr tarixindədir. Və tamamilə şəhər və Bakı şəhər halqası yarışın yüksək səviyyədə təşkili üçün tam hazır vəziyyətə gətirilib. Qeyd edək ki, 20 döngə 51 dövrədən ibarət olan Bakı treki ümumilikdə 306 kilometr məsafəni əhatə eləyir. Xankəndiyə müntəzəm avtobus reysinin açılması ilə bağlı məlumat vermişdik. Artıq Bərdə-Xankəndi müntəzəm reysinin ilk reys baş tutub, sərnişinlər öz təəssüratlarını bölüşüblər. Gəlin izləyək. İşğaldan azad edilən ərazilərimizə daha bir müntəzəm marşrut reysi fəaliyyətə başlayıb. Böyük qayıdış proqramı çərçivəsində Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən artıq bugündən işğaldan azad olmuş ərazilərə daha bir müntəzəm avtobus reysi təşkil olundu. Bərdə-Xankəndi reysidir. Gün ərzində 3 dəfə hər iki istiqamətə həyata keçiriləcək reysdə avtobuslar Bərdə avtovağzalından çıxmaqla Xankəndi şəhərinə yetişəcəklər. Qeyd edək ki, Bərdə-Xankəndi reysi üzrə Aralıq məntəqəsi Xocalı şəhəri təyin olunub. Biletlərin qiymətinə gəlincə Bərdə-Xankəndi reysi üzrə 2 man 80 qəpik, Bərdə-Xocalı istiqamətində 2 manat 50 qəpik təşkil edir. İlk reysimizdir. Həm sevinç var, həm qürur var. Yəni, çalışarıq sərnişinləri rahat aparıq, rahat şəkildə aparıq, gətirik.
Bərdə-Xankəndi marşrutu Bərdədən hər gün səhər saat 7, 11.30 və 16.30-da hərəkət edəcək. Səfərimiz Xankəndinədir. Həqiqətən də bugünkü gün məndən ötəri çox gözəl gündür. Yəni, bütün gedənlər, Allah taradan arzu eləyərəm ki, hamı geçsin Xankəndinə, işləyən, nə bilim, iş görən. Yəni, şəhidlərimizə də Allah rəhmət eləsin, qazilərimizə də can sağlığı, möhtərəm prezidentimizə də təşəkkür edirik ki, bugünkü günü bizə yaradıbdır. Biz Xankəndinin reys açıldığı üçün çox şadıq, çox yaxşı, çox rahatçılıqdır. Allah prezidentimizə can sağlığı versin. Çox şükürlər olsun ki, biz bu günlərim Xankəndi adı ilə gedirik. Xankəndidə işləməyə gedirik. Çox gözəl maşın, hər şey təmir edir və çox sağ olsunlar. Qürur verici işlərdir. Çox həyəcanlıyam. Çox yaxşıdır. Vətəndaşlar Bərdə-Xankəndi marşrutu üzrə biletləri alarkən bir məqama xüsusi diqqət etməlidirlər. Biletləri onlayn qaydada biletin.az portalından əldə etmək mümkündür. Bir xüsusi bir məqamı da vurğulayaq ki, onlayn qaydada bilet alınarkən mütləq qaydada işğaldan azad olmuş ərazilərə giriş icazəsi buraxılış qaydalarına uyğun olaraq alınmalıdır və bu icazəsi olmayanlar əlbəttə ki, həmin əraziyə daxil ola bilməyəcəklər. Sentyabrın 16-sından Bakı, Xocalı, Xankəndi, Şuşa müntəzəm avtobus reysi istifadəyə veriləcək. Bu barədə Yerüstü Nəqliyyat Agentliyindən bildirilib. Məlumata görə məqsəd işğaldan azad edilmiş ərazilərdə məskunlaşan vətəndaşların keyfiyyətli nəqliyyat infrastrukturu və xidmətləri ilə təmin olunmasıdır. Reyslər Bakı Beynəlxalq Avtovağzal kompleksindən həyata keçiriləcək. Bakı-Şuşa istiqamətində biletin qiyməti 14 manat 80 qəpik, Bakı-Xankəndi istiqamətində 14 manat 20 qəpik, Bakı Xocalı istiqamətində isə 13 manat 90 qəpik təşkil edilir. Biletləri biletim.az portalı üzərindən yalnız onlayn qaydada əldə etmək mümkündür. Qeyd edilib ki, biletləri əldə edərkən işğaldan azad olunmuş ərazilərə girişlə bağlı buraxılış qaydalarına uyğun olaraq icazələrin olması mütləqdir. Tibbi ərazi bölmələrinin idarə etmə birliyinin tabeliyində olan xəstəxanalardakı icbari tibbi sığorta ilə bağlı elektron sistem çöküb. Tibb mərkəzində gedən vətəndaşlar elektron sisteminin işləməməsi səbəbindən xidmətlərdən yararlana bilməyiblər. Təbib xəstəxanalarda elektron sistemin çökməsinin səbəbini açıqlayıb, gəlin izləyək. Sentyabrın 14-ü səhər saatlarında Azərbaycanda tibbi ərazi bölmələrinin idarə etmə birliyinin tabeliyində olan tibb müəssisələrindəki icbari tibbi sığortaya bağlı olan elektron sistemdə problemlər yaşanıb. Məsələni araşdırmaq üçün üz tutduq bir saylı kliniki tibbi mərkəzinə və iki saylı kliniki uşaq xəstəxanasına. Neçə gün ərzində yox, sadəcə əvvəllər olmuşdu, o da xırda bir da problemlər idi. İndi hal-hazırda heç bir şey yoxdur. Hal-hazırda işləyir proqramımız, bəli. Heç bir problem olmadı. Biraz növbədə gözlədik, adam çox idi. Yəni, vətəndaş çox idi. Amma yox, hər şey yaxşı oldu. Hər şey qaydasındadır. Növbə olmadı, çox keçəti qarşıladılar. Sağ ol, yox, yaşamadı. Yaşanan problem ilə bağlı təbibdən isə bildirildi ki, səhər saatlarında bəzi ilkin səhiyyə müəssisələrinə internet təminatını həyata keçirən internet provayderin işində texniki fasilələr yaranıb və bununla əlaqədar olaraq tibb müəssisələrində xidmətin təminatında müəyyən gecikmələr qeydə alınıb. Aparılan operativ müdaxilə nəticəsində problem aradan qaldırılıb. Artıq yeni tədris ilinin başlamasına bir gün qalıb. Uşaqlara dərs ilinin başlaması üçün lazım olan vəsaitlər verilsə də, bu Sumqayıt sakinlərinə heç də ürəyincə olmayıb. Onların iddiasına görə məktəbi bitbirə basıb. Onlar kitabları götürməyə gedərkən belə bir durumdan qarşılaşdığını deyirlər. Bəs deyilənlər nə dərəcədə həqiqətə uyğundur? Əməkdaşlarımız araşdırmaya çalışıb, gəlin izləyək. Sumqayıt şəhəri 14 nömrəli orta məktəbdə sinif otaqlarını bit-birə basması ilə bağlı iddialar yayılıb. Biz 14 nömrəli məktəbin 9 klas sinif şagirdinin valideyni, ağabanın valideyniyə məktəbimizi birədən şikayətləndik. Yəni biz kitabları götürməyə gəlmişdik. Baxa görə ruski və matematika kitabının arasında birə. Baxdım, dedim, yəqin ki, elə bilə bir cücüdür də. Baxaq görə, inanırsınız Allaha, sanav stansiya bugün gələcək bizim evi dezinfeksiya eləməyə. Bizim də evimizə birə düşüb.
Bizdə hələ qışdan düşüb. Qışdan mən bilmirdim ki, məktəbdən gəlib də. Yəni uşaqlar evə gəlib qaşınırlar. Ay bala, niyə qaşınırsan? Titrili dişləyib, yaxşı, bunu dərman yandırırsan, eləyirsən, yenə də uşaqlara birə keçib, məktəbdən keçib. Uşaqlar gəlir, bütün ayaqları qaşına-qaşına qalıb. Çünki sinifə valideynlər girləsəndə çıxanda deyirlər bütün paltarının üstü birədir. Yəni bunu dezinfeksiya etməklə də belə baxırıq ki, mümkün deyil, təmizlənmir. Amma buna bir əlac eləmək lazımdır. Uşaq bir gün gedib kitabları alıb gəlincə uşağın bütün bədəni bit-birə basdı. O uşağı inanırsan ki, özünə gətirincə, dərman vurunca, zilonka alınca tez təcili müəllimlərinə göndərdi ki, belə ola bilməz. Çünki bunun gələcəyi nə ola bilər? Deyirlər düzə əsas korpusda yoxdur, balaca korpusdadır. Ancaq nə fərqi var ki, balaca korpusdan da daşınacaq əsas korpusa bizdə narahatı valideyn kimi. Hər dəfə də gələndə də mənim bir dənə dişləyir, ditdili dişləyir, ya bir şeylər dişləyir. Yəni evə gedəndə qaşına-qaşına gedirik biz. Məsələ ilə bağlı Abşeron Xızı Regional Təhsil İdarəsindən bildirildi ki, tədris ili müddətində davamlı olaraq dezinfeksiya işləri aparılır. Ümumtəhsil müəssisələrində uşaqların təlim tərbiyəsi və tədris prosesi ilə yanaşı, sağlamlığı və təhlükəsizliyi də bizim üçün vacib şərtlərdəndir. Bildiririk ki, hazırda 2024-2025-ci tədris ilinin başlanması ilə qədər olaraq da Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən ümumi və məktəbə qədər təhsil müəssisələrində dezinfeksiya tədbirləri aparılıb. Bildiririk ki, hansısa təhsil müəssisəsində yoluxucu xəstəlik və ya digər xüsusi hallar aşkar edilərsə, aidiyyatı qurumlara məlumat verilir və sanitariya nəzarəti qurumlarının tələblərinə uyğun müvafiq tədbirlər görülür. Səbinə Məmmədova həmçinin bildirdi ki, məktəb artıq bir həftə ərzində 3 dəfə dezinfeksiya olunub. Şagirdlər 16 sentyabrdan təhsillərini rahat şəkildə davam etdirə biləcəklər. Şəkidə təmir işləri görən şəxs bədbəxt hadisə nəticəsində həyatını itirib, hadisə Baş Göynük kəndində qeydə alınıb. Əməkdaşlarımız hadisənin baş verdiyi ərazidə olublar. Gəlin izləyək görək, hansı məqamların şahidi olublar. Şəkidə 51 yaşlı kişi bədbəxt hadisənin qurbanı olub. Hadisə rayonun Baş Göynük kəndində baş verib. Kənd sakini 51 yaşlı Nəzər Orucov qonşusunun evinin damını təmir edərkən yıxılıb. Qonşuların sözlərinə görə Nəzər Orucov köhnə tikilinin damında təmir işləri aparırdı. Elə həmin vaxt müvazinətini itirərək yıxılıb. Çıxmışdım yola kənd evinin qabağına. Orada görüşdüm 3 nəfərin özləri görüm gəlirlər. Deyim, uğur olsun işiniz. Gəldim evdə biz üçün çay içindim. Çığırışma oldu ki, düşdü, öldü. Kənd qardaşıyıq, qonşuyuq, nəsə eləməliyəm, köməklik eləməliyəm. Getdik, dedilər ki, telefon, yəni uşaq da telefondan zəng elədi skoruya. Sağ olsun, skoru da dedi ki, çıxdıq. Skoru gəlincə, bunu götürək bir tərəfə şey eləyək, üstü başı çox pis vəziyyətdə idi. Evdən köynək getdim, şalvar getirdim. Üstü baş görmür, əsir özdə deyil, nəsə, ağrı kəsən bir iynə, könəyini tez deyişib. Bu arada skoru da gəldi, danışırdı, ha, bir deyil ki, tibbi yardım eləyin, tibbi yardım. Qanayan yeri heç bir zədə toxuna yer bilmirdi, amma böyrüsü də yanı istədi. Lab üstdən yıxılıbdı, deyirlər. Nəzər Orucov Şəki rayon mərkəz xəstəxanasına yerləşdirildikdən bir neçə saat sonra orada həyatını itirib. Faktla bağlı araşdırma aparılır. Ötən 2 il ərzində 46 mindən çox gənci öz layihələrimizə cəlb etmişik. Bunu İrəli İctimai Birliyinin sədri Şahin Rəhmanlı birliyin 9-cu hesabat seçki konfransı zamanı jurnalistlərə açıqlamasında deyib. O, İctimai Birliyin son 2 il ərzində gördüyü geniş miqyaslı işlərdən də danışıb, gəlin ətraflı süjetdən izləyək. İrəli nizamnamə qaydalarına uyğun olaraq hər 2 ildən bir hesabat seçki konfransı təşkil edir və bu müddət ərzində həyata keçirilmiş fəaliyyətlər, layihələr haqqında məlumatları verir, hesabatını təqdim edir, hansı işlər görülüb, hansı işlər başa çatıb, nə qədər gəncə çatılıb, bunlardan danışılır və eyni zamanda növbəti dövr üçün, növbəti 2 il üçün yeni idarə heyəti formalaşdırılır, yeni sədr seçilir. Ötən 2 il ərzində biz 40-dan çox kiçik və iri miqyaslı layihələr həyata keçirmişik, 8 düşərgə həyata keçirmişik. Bütün bu fəaliyyətlərdə, düşərgələrdə 46 mindən çox gənci əhatə edə bilmişik. Eyni zamanda digər fəaliyyətlərimiz, tədbirlər, düşərgələr, təlimlər, mədəni fəaliyyətlər həyata keçirilir. Bütün bu fəaliyyətlərimiz 52 media qurumu ilə əməkdaşlıq çərçivəsində həyata keçirilir.
100-dən artıq dövlət qurumu və özəl qurumlar, qeyri-hökumət təşkilatları ilə əməkdaşlıq çərçivəsində həyata keçirib, onların dəstəyi ilə 55-dən artıq regionda olan gənclərimizə çata bilmişik və gənclərimizin inkişafına nail ola bilmişik. Bundan sonra da fəaliyyətlərimizi bu istiqamətdə quracağıq. Azərbaycan Dövlət Gənclər Siyasətini dəstəkləyən təşkilat olaraq artıq 16 ildir fəaliyyət göstəririk və bundan sonra da gənclərimiz eyni enerjidə, eyni əzmlə daha çox çalışmağa çalışacaqlar. Sonuncu xəbərimiz isə hava ilə bağlıdır. Milli Hidrometeorologiya Xidməti hava ilə bağlı əhaliyə müraciət edib. Gəlin izləyək görək, sabah ölkə ərazisində hava necə olacaq? Sentyabrın 15-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı olunur. Şimal şərq küləcək. Havanın maksimal temperaturu 26-29 dərəcə isti olacaq. Bölgələrdə də əksər rayonlarda yağmursuz hava şəraiti gözlənilir. Lakin bəzi dağlıq və dağ-tərəf rayonlarda arabir qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimal olunur. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dolu çəkəcəyi, yüksək dağlıq ərazilərdə isə sulu qara keçəcəyi ehtimalı var. Mülayim şimal şərq küləcək. Havanın maksimal temperaturu aran rayonlarında 25-30, dağlıq ərazilərdə isə 11-16 dərəcə isti olacaq. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt burada sona çatdı. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə hər zaman olduğu kimi sizi narahat edən və maraqlandıran mövzularla bağlı daim aktivdir. Həmçinin qeyd edim ki, ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayında Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Bir sözlə axtarış verməklə kanalımızı tapıb, bizi izləməyə davam edin. Sizinlə yenidən görüşəcəyik. Sağlıqla qalın.